İslamı pozan əməllər. Müəllif Muhammed İbn Abdülvahhab. Rəhman və Rəhim olan Allahın adıyla. Bil ki, İslamı pozan əməllərdən ən yaygın olanları 10 dənədir. 1. Uca Allaha ibadətdə şərik qoşmaq. Uca Allah buyurur: Şübhəsiz ki, Allah özünə şərik qoşulmasını əsla bağışlamaz. Bundan aşağı günahları isə dilədiyi kəsə bağışlayar. Nisa surəsi 48-ci ayə. Ha belə uca Allah buyurur: Həqiqətən də Allaha şərik qoşan kəsə Allah cənnəti haram etmişdir və onun sığınacağı yer oddur. Zalimlara kömək edən olmayacaqdır. Maidə surəsi 72-ci ayə. Cinlərə və ya qəbirlərə qurban kəsənlər kimi Allahdan başqasına qurban kəsmək də buna daxildir. 2. Kim özü ilə Allah arasına vasitələr qoyar, onlara dua edər, onlardan şəfaət istəyər və onlara təvəkkül edərsə, icma ilə kafir olar. 3. Kim müşrikləri təkfir etməz və ya onların küfründə şəkk edər və ya onların yollarını doğrulayarsa, icma ilə kafir olar. 4. Kim Peyğəmbərdən sallallahu aleyhi və səlləm başqasının yolunun onun yolundan daha kamil olduğuna və ya ondan başqasının hökmünün onun hökmündən daha gözəl olduğuna inanarsa, tağutların hökmünü onun hökmündən üstün tutanlar kimi o adam da kafirdir. 5. Kim Rəsulun sallallahu aleyhi və səlləm gətirdiklərindən hər hansı bir şeyə nifrət edərsə, onunla əməl etsə belə icma ilə kafir olar. Dəlili uca Allahın bu sözüdür. Bu ona görədir ki, onlar Allahın nazil etdiyinə nifrət etdilər. O da onların əməllərini puça çıxartdı. Muhammed surəsi 9-cu ayə. 6. Kim Rəsulun sallallahu aleyhi və səlləm dinindən bir şeylə və ya Allahın mükafatı və cəzası ilə istehza edərsə, kafir olar. Dəlili uca Allahın bu sözüdür. De, Allaha, onun ayələrinə və onun rəsuluna istehza edirsiniz, üzrxahlıq etməyin, iman gətirdikdən sonra kafir oldunuz. Tövbə surəsi 65-66-cı ayələr. 7. Sehr, sarf və atf, yəni ər-arvadın arasını ayırmaq və ya birləşdirmək bunlardandır. Kim bunu edər və ya buna rıza göstərərsə, kafir olar. Dəlili uca Allahın bu sözüdür. Mələklər, biz ancaq bir sınağıq, sən gəl sehr edərək kafir olma deməmiş, sehr elmini heç kəsə öyrətmirdilər. Bəqərə surəsi 102-ci ayə. 8. Müşriklərə dəstək göstərmək və müsəlmanların əleyhində onlara yardım etmək. Dəlili uca Allahın bu sözüdür. Sizlərdən kim onları özünə dost tutarsa, o da onlardandır. Allah zalim qövmü doğru yola yönəltməz. Maidə surəsi 51-ci ayə. 9. Kim Xızır əleyhissalamın, Musa əleyhissalamın şəriətindən kənara çıxa bildiyi kimi, insanlardan bəzilərinin də Muhammedin sallallahu aleyhi və səlləm şəriətindən kənara çıxa biləcəyinə inanarsa, kafir olar. 10. Uca Allahın dinindən üz çevirmək, onu öyrənməmək və onunla əməl etməmək. Dəlili uca Allahın bu sözüdür. Rəbbinin ayələri yadına salındıqdan sonra onlardan üz çevirəndən daha zalim kim ola bilər? Şübhəsiz ki, biz günahkarlardan intiqam alacağıq. Səcdə surəsi 22-ci ayə. Bütün bu İslamı pozanlarda zarafatla ciddi və ya qorxaraq edən arasında heç bir fərq yoxdur. İkrah altında olandan başqa. Bütün bunların hamısı təhlükəlilərin ən böyüyü və vaqiəmizdə olanlarıdır. Elə isə müsəlman bundan çəkinməli və nəfsi üçün bundan qorxmalıdır. Qəzəbini və ələm verici cəzasını gərəkdirən şeylərdən Allaha sığınırıq. Allahın salavatı və salamı yaratdıqlarının ən xeyirlisi olan Muhammedin, onun ailəsinin və əshabının üzərinə olsun.